Mən Naxçıvanda ilk dəfə Əlla Yayım qəzet lotereyası satmaq, qəzeti mən yaymışdım. Ondan sonra elə mənim işlərim oldu, o şey iş verdim başqalarına. O işi orada davam elətdirən adamlar oldu. Hüseyin müəllim deyilə bir adam var orada. Məhəllə adamda ailəsinin dondurması neyə məhəllə? Gedib o qəzet satır. Və o qəzet satışını o qədər inkişaf elətdirdilər ki, bir 50, 60, bəlkə də 80 ailə oradan çörək yeyir. Qəzet satışından, baxın. Oda da elə bir öpülü yok da, qəzetdə nə pul olacaqdı ki? Sonra loteriyanda, Azər loteriyada göndərdi loteriyanda. Nəsə o bazar işləyir orada. Bu Naxçıvan rəhbərliyinin görün gözü nə qədər acdı ki, biz bu əxlaq, bu iqtisadi söhbət deyil ha bu. Bu əxlaqsızlıqdır. Buradan da Azər loteriyanın rəhbərliyi eşitsin. Naxçıvanda baş verən bu yoxlama ki var ha. O mütləq ucu getməlidir Azər loteriyaya. Buradan əlinə qeybə, mən buradan elə bir mesaj verirəm, ip ucu. Bilsin ki, işin ucu hardadır həm də. Azər loteriyasının vətənlər gedir Naxçıvanda bu Çıxan Holding var. Müdür var onun, Vüqar Abbasov. Bu Vüqar Abbasov deyilən adam Asif, Vasif Talıbovun qardaşının dostudur. Hələ qohumlarını demirəm, amma qardaşının dostu olduğuna görə milyonlara pul qazanır da onsuz da Cihan Holdingdə. Bunların pul ehtiyacı yoxdur ki. İti, bir şey, hamısı pul içində üzürlər. Naxçıvan cəmaat ölür azından onsuz da. Gəlir orada həmin o loteriyanda, gedir azı loteriyanda danışır. O yetimlərin kasıblar əlinə onu da alırlar. Yəni 80 ən azı ailəni çörəksiz qoyur, dövlətdə narazı salır. Vecdən deyil. Onun niyyəti əslində baxsanız siyasi deyil o. O şıqanmır ki, bu hərəkət eləməklə insanına keçir müxalifətə, hakimiyyətə narazı olur və s. günlərin bir günü ara qarışanda ayağa qalxanların arasında orada olacaq. O bunu düşünmür. Mən çox fikirləşdim ki, bu nə ilə bağlıdır belə. Son vaxtlar baş verən hadisələr görsədir ki, Naxçıvanda insanları Naxçıvandan köç etməyə məcbur eləmək üçün Bakıda, Azərbaycanda nə baş verib, orada həmin şey edirlər ki, torpaqları boşaltsınlar. Cihan Holdingin müdürü Vüqar Abbasova pul lazım deyil. Amma onu bu niyə eləyir? Niyə Azər Loteriyaya? Bir baxın siz. 20 ildir, 30 ildir. Nizamla, intizamla orada ticarətini eləyən, vaxtı vaxtı pulunu keçirən adamlarla gedib nümayəndəlik müqaviləsi bağlamaq əvəzinə gedirlər müqaviləni bağlayırlar Cihan Holdingin. Niyə? Ola bilsin ki, Azər Loteriyaya bunu qanmayıblar. Amma Naxçıvanda bu prosesi ona görə eləyirlər ki, insanların çörək qazanmasına imkan verməsinlər, adamları iqtisadiyyatdan məhv eləsinlər, sıxsınlar adamlar, getsin Naxçıvandan, Naxçıvanı boşaltsınlar, çünki ora PKK yerləşməlidir.